bu bugün Şeyx Albaninin səssiz dəstləri ki var. O səssiz dəstləri yazan bir nəfər, bir nəfər olub. Abu Leyla Kunyəli. Əslində elm tələbəsi olmayıb. Yəni indi də yəni elm tələbəsi deyil, sadəcə Şeyx Albani rahmehullahın vaxtında ticarətlə məşğul olan bir adam olub. Yəni biraz pulu olub. Və deyir ki, bir gün Şeyx Albani rahmehullah oturmuşdu və danışırdı öz tələbələri ilə, sual-cavab belə. Tələbələrindən biri həmin Abu Leyləyə deyir ki, bir fikir ver, deyir, ağzından deyir, inci tökülür də, bu inciləri yığmaq lazımdır gələcək nəsillər üçün. Və deyir ki, mənim ağlıma batdı. Və ondan sonra gedir, təbii ki, o vaxtı belə deyildi. Su magnetofonlar var. Gözlə, yəni, biz görməsəm, mən o magnetofonları görməmişəm. Videoda görmüşəm, yekə və kasetlər və Şeyx Albani rahmehullahın sağlığında, yəni Şeyx Albani vəfat edənəcən bütün dərslərini, söhbətlərini o yazıb və yazanacan da bəlkə də 20-dən çox magnetofon dəyişib. Hamısını da saxlayır. Otağında saxlayır hamısını. Və deyir, nə olurdu yazırdı. Hətta Şeyx rahmehullah sonra elə bir vaxt gəldi ki, telefonlara cavab verirdi. Müəyyən vaxt qoymuşdu həftədə neçə gün. Saat neçədən neçəyəcən zəng eləyirdilər və cavab verirdi. Hətta onları belə zaps eləyirdi, yazırdı. Aleykissalam. Və deyir, bir gün deyir, evdə idim, eşitdim ki, Şeyx Albani yanına kimsə gəlib. Bidət əhlindən Şeyx Albani ilə mübahisə edir. Bu Şeyx Albaninin mübahisələrinin hamısını o yazır. Deyir, girdim evə, gördüm Şeyxin tələbələri çöldədir. Və Şeyx Albaninin səsi otaqdan gəlir içərdən. Kimlə ki, söhbət eləmir, ona söhbət eləyir, yəni söhbətləri gedir. O gördüm, bu hava başqa cürdür. Adətən tələbələr orada olur. Bu dəfə tələbələr çöldədir. Dedim, nə olur? Sən demə, bu şeyx nə? Söhbət edəcək adam şeyxə deyib ki, hamısını çıxar. Yəni, bu tələbələri çıxar, tək olaq. Deyir, heç nədir, mən qapını açdım, çamadanla girdim içəri. Bu da şeyxinə söhbət eləyir, Şeyx Albani ilə. Deyir, girdim, götürdüm çamadandan, çıxartdım bu boyda magnetofon, yəni böyle balaca yoxdur. Qoydum, rahat deyir, sərgəli kasetlərimi çıxartdım. Deyir, bu şeyxlə söhbət etməyə gələn bilətçi də deyir, mənə baxır belə. Ki, yəni, bu neyini yer? Sonra şeyxdən soruşur, deyir, bu kimdir deyir? Bu neyini yer? Yəni, girdi, qapını döyməmiş, icazəsiz gəlib, rahat kasetləri qoyunu birazdan yazacaq axı. Hə, şeyx deyir, fikir vermədir, o ofçudur, oğlamalar gəlir. Və doğrudan da Allah həmin yəni, müsəlmandan, Abu Leylədən razı olsun ki, yəni onun sayəsində Allahın rəhməti ilə bugün şeyxin bütün səsləri yəni, yazılıb. Mindən artıq kasetdir, mindən artıq. Qardaş, sual verəm. Deməli, Magadanda qardaşlar var, yəni Azərbaycan adamları içində, yəni sələfi qardaşlar da var. Namazın vaxtını müəyyən eləməkdə problemlər çəkirlər. Çünki Belli Noche deyilən şey var orada, yəni ki, axşam saat 2-də hava nə desə bax belə olur. Axşam neçədə? Axşam saat 2-də, gecə 2-də. Məqrib o axşam... Yəni 6 ay belə, gecə 6 ay gündüz deyil. Onu yox, onu bir neçə gün olur. O sevimli polis də olur, Magadanda elə deyil. Bir neçə müddət olur, bir ay, yarım ay, o baxır. Aydındır. Yəni, hansı ki 6 ay gecə, 6 ay gündüz o cür olur? Elə olur. Sadəcə olur, bir neçə gün davam edir, onu bilmirəm. Yəni, gecə olmur onlarda? Yoxsa gündüz olmur? Gecə olur. Gecə olur. Gecə olur. Yayda gecə olmur, qışda gündüz olur. Onda saat nə götürürlər? Saat. Yaşa, yəni, məsələn, ora yaxın ölkə ki var, ora yaxın ölkənin təqvimi ilə geçsinlər. Bəs əgər telefonda olan proqram məhz o şəhərin... Əgər elə göstərən varsa, eləsin, ona geçsin. Problem deyil. Yəni, ya orana, ya da ora yaxın ölkənə, yəni qoşaqları eyni olan və yaxın olan ölkənə götürsün.
proqramla oran vaxtını göstərsə ona getsin. Və bunun da dəlili o məşhur hədisdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, Dəccal yer üzərinə gələndə 40 gün yerdə olacaq. Və Dəccalın yer üzərində qaldığı birinci gün sizin saydığınız bir ilə, ikinci gün sizin saydığınız bir həftəyə, bir aya və üçüncü günü sizin bir həftəvizə bərabər olacaq. İlk üç gün. Və qalan günlər isə adi günlər kimi olacaq. Və sahabələr soruşdular ki, ey Allahın Rasulu, bəs biz onda namazları necə qılaq? Allah Rasul dedi ki, yəni, hədisin tam ləfsi yadında deyil, yəni mənası budur ki, yəni adi günlərdə hesabladığımız nədirsə, yəni hədisin mənasından, yəni mənasından çıxan fayda budur. Adi günlərdə hesabladığımız nədirsə, yəni adi günlərdə necə qılırsınızsa, o cürdə qılacaqsınız. Alimlər bu hədisdən bu hökmü çıxarırlar. Çünki məlumdur ki, bir ilə bərabər bir gün necə ola bilər? Və ya bir aya bərabər bir gün, bir həftəyə bərabər bir gün. Bir gündür, amma bizim bir ilimizə bərabərdir. Həmən ağla sual gəlir ki, namazlar necə qılınacaq? Yəni, o bir ilə bərabər bir gündə, yəni 5 dəfə namaz qılınacaq. Sanki bir ildə 5 namaz. Hə. Təbii ki, yox. Elə qılınmayacaq. Necə qılınacaq? Bugün bizim saydığımız hər gün hesabına qılınacaq. Hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi oldu. Və burada başqa bir fayda da var. Onu da qeyd edeyim. O da sahabələrin qeybi məsələlərə qarşı tutduqları mövqe. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, Dəccal gəlib, yeryüzündə 40 gün qalacaq, qaldığı birinci gün sizin bir il bizə, ikinci gün bir ay bizə, üçüncü gün bir həftə bizə bərabərdir. Sahabələrdən heç kəs soruşmadı ki, ya Rasulullah, bu necə olacaq? Bu nəcür olacaq? Ona görə İmam Əhməd rahimehullah deyir ki, وَلَيْسə فِي سُنَّتِ قِيَاس Üsulü sünnədə deyir ki, sünnətdə, yəni dində, əqidədə qiyas yoxdur, bənzətmə. وَلَا تُدْرَبُ لَهَ الْأَمْثَال Və ona misallar vurulmaz. Yəni, deyilməz ki, bəs belə olsa belə necə? Belə olacaqsa bəs belə necə? Necə olacaq? Nə cür? Bu, əhl-i sünnənin mənhəcinə müxalifdir. Və fikir verin, sahabələr yəni, qeybi məsələlərə qarşı necə mövqeydə olublar. Heç bir sahabə demədi ki, ya Rasulullah, o necə olacaq? Yəni, və başqa bir ifadə ilə desəm, yəni, sahabələr onlara aid olmayan şey soruşmadılar. Nəyi soruşdular? Onlara aid olan şey. Dedilər ki, ey Allahın Rasulu, bəs o bir ilə bərabər bir gündə namazı necə qılacaq? Fikir ver, sahabənin düşündüyü nədir? Sahabə onu düşünür. Ki, birdən onlar biz yaşadığımız vaxtda dəccal gələ və həmin günə biz təsadüf edərik, həmin günə çatarıq, yetişərik, bəs namazları necə qılacaq? Yəni, onlara lazım olan şey soruşurlar. Amma lazım olmayan şeylə maraqlanmırlar ki, o necə olacaq, nəcür olacaq. Bizim üçün yəni ibrətdir. Ver o sualı. Bəzi qardaşlar var ki, görürsən ki, bu əməlli başda, yəni bu imsak vaxtına suhur vaxtını gecikdirirlər. Yəni, məsəl üçün, 13-18 dəcə, məsəl üçün, üstünə 30 dəqiqə, 40 dəqiqə əlavə gəlib, elə bir o qədər yiyirlər, sonra namazlarla dururlar da, belə deyilir. Ümumiyyətlə, bu imsak məsələsində, bu təqvim məsələsində fərqi yoxdur. İstər Ramazanla əlaqəli olsun, yəni sahur, istərsə də süb namazı. Təki Ramazana aid deyil. Bu bildiyimiz Ummul Qura təqvimi ki var, bu ən etibarlı təqvim. Və ona da gedir. Bayaqları elə məclisdə dediyim məsələ idi, səhvimizi axırda qeyd elədim. Yəni, وَمَا جَعَلَ عَلَيْكُمْ فِي الدِّينِ مِنْ حَرَجِ Allah bu dində sizin üçün heç bir çətinlik yaratmıyor. Allah subhanət hala bizim üçün çətinləşdirmir dini, asanlaşdırır. Aydındır. Ona görə indiki zamanda bayaqlarda bir qardaş bilməm ki, sual verdi ki,
Yəni bəzi hədislərdə gəlib ki, indi o məsələyə qayıdasam. Bəzi hədislərdə gəlib ki, səhabələr sahuru o qədər gecikdirirdilər ki, bu fəcr sadiq açıq aydın ağranacaq. Yəni o hesabı indiki təqvimlə üst-üstə qoysaq, bəlkə də bir 10 dəqiqə fərq olar ən azından. O hədislərə əməl etməliyikmi? Yəni biz də yoxsam elə azan verilən kimi və ya saat məsələn bu gün tutaq ki 4-ə 15 dəqiqə işləmişdirsə, elə 4-ə 15 dəqiqə işləmişdə dayandırmalı. Cavab budur ki, elə 4-ə 15 dəqiqə işləmişdə dayandırmalsan. Niyə? Çünki bəli, sahabelərin dönəmində ola bilsin olub bu. Orada 5 dəqiqə, 10 dəqiqə və kimdəsə 15 dəqiqə, 20 dəqiqə fərq. Çünki o vaxt indiki kimi bizdəki bu dəqiq təqvim yox idi onlarda. Ona görə onlar yəni şəriət insanın gücü nəyə çatırsa onu əmr edir. İnsanın gücü çatmayan şeyi ona əmr etmir. Və bu gün bizim əlimiz, gücümüz buna çatır. Və biz bununla görəvliyik, bunu unutmayın. Və başqa bir misal deyim. Allah Rasulunun zamanında sahabələr namazın vaxtlarını nəyinə götürürdülər? Saatla? Günəşlə, kölgə ilə, düzdürmü? Hədislərdə də namazın vaxtları bu cür təyin edilir. Bugün kim hansı namazı zöhrü, əsri günəşlə götürür, kölgə ilə götürür? Heç kim. Niyə bunda normal qayda ilə gedirsən, o məsələlər ki, hansı ki şübhə yaradır, o məsələlərdə, məsələn, hansı sahabən əməlini dəlil gətirirsən. Necə ki, adi namazlarda bugün namaz təqviminə görə hərəkət edirsənsə, bu məsələlər də belədir. Və qaldı ki, o yəni indiki Umulqura təqvimi ki var. Bu yəni bəziləri deyirlər ki, bu təqvim Umulqura təqvimi həqiqi Fəcr-ü Sadiqdən 20-25 dəqiqə tezdir. Yəni fəcr iki növdür. Fəcr bizim dildə deyilir dan yeri. Biz deyirik dan yeri söküldü. Ona ərəbcə deyirlər fəcr. Və fəcrdə iki növ var. Fəcrül kəzib var, fəcrül sadiq. Yalançı fəcr, doğrucu fəcr. Fəcrül kəzib o ağartı uzununa doğrudur. Təbii ki, şəhər yerlərində bu görülmür. Bu işıqlara görə onu görmək qeyri-mümkündür. Bu fəcrül kəzibdir. Yəni ağartı aşağıdan yuxarı doğru olur. Amma fəcr-ü sadiq, həqiqi fəcr, həqiqi dan yerinin doğması o sağdan sola, yəni günəş doğan yerdə, yəni düz istiqamətdə olur. Bu fəcr-ü sadiqdir. Və bəzilər deyirlər ki, indiki bu təqvimlər ki var, hansı ki sübh namazının girməsi, o vaxt həqiqi fəcr-ü sadiqdən 20 dəqiqə, yarım saat qabaq. Yəni, elə bil ki, mən indiki təqvimlə sübh namazını qılsam, yəni hələm sübh girməyib əslində. Sübh girəcək 20 dəqiqə, yarım saat sonra. Aydındır. Belə deyənlər olub. Hətta alimlərdən də belə deyənlər olub. Və lakin bu, belə deyək də, təcrübənin, elmin meydanı olan bir məsələdir. Təcrübənin meydanı olan bir məsələdir. Ona görə, Şeyx İbn Baz, rahimahullahın sağlığında, bu məsələ ilə əlaqəli bir çox şikayət gəlir ləznətü daiməyə. Yəni, Saudiyyədə olan o elmi araşdırmalar, fətvalar komissiyası ki var, onun başında da Şeyx İbn Baz idi. Bəzi məktublar, suallar, şikayətlər gəlir bu məsələ ilə əlaqəli. Və Şeyx İbn Baz axırda qərara gəlir və iki dənə ləznə, iki dənə komissiya tərtib edir, təyin edir. Yəni, iki qrup adam təyin edir. Məsələn, bir qrupda 15 nəfər, bir qrupda 20 nəfər. Və hər qrupun da başına etibarlı bir alimi qoyur. Bir qrupun başına qoyur Şeyx Fovzanı, o biri qrupun başına qoyur Şeyx Bakr ibn Abu Zeydi. Və iki qrupda gedirlər, çıxırlar səhraya, şəhərdən aralaşırlar. Qrup olur, iki dənə qrup olur. Orada elm adamları da olur, mütəxəssislər də olur və hər qrupun da başında bir alim. Birində Şeyx Fovzan, birində də Bakr ibn Abu Zeyd. Və həmin qrup, həmin iki dəstə, ləcnə, komissiya bu cavabla gəlir.
deyirlər ki, Ummul Qura təqmik var. Ummul Qura təqmini, o günəcən Ummul Qura təqmini təyin etdiyi o imsak vaxtı, o Fəcr-ü Sadiq sübhün vaxtı gördük ki, həqiqi Fəcr-ü Sadiq həmin vaxtla demək olar ki, eyni üst-üstə düşdü. Arada dəqiqə yarım, iki dəqiqə fərq olur. Və Şeyx İbn Baz əmr edir, o iki dəqiqədə düzəldilir. Aydındır. Və ona görə artıq yəni bu məsələdə xırdaçılıq etmək və ya məsələni çətinləşdirmək ehtiyac yoxdur. Ona görə Ummul Qura proqramı ki var, o proqram etibarlıdır. Həm də ki, əlhəmdir, yəni alimlər tərəfindən nəzarət olunan bir məsələdir. Və necə ki, biz o dinimizi və dində bütün məsələləri o alimlərə etibar elədiyimiz bu məsələdə də həmsin. Xüsusən də biləndən sonra ki, bu məsələyə, yəni bu şikayətə baxılıb etibarlı adamlar tərəfindən, mütəxəssislər tərəfindən və qərar da bu olub ki, Ummul Quranın qoyduğu vaxt, həmin vaxtda biz gördük ki, Fəcr-ü Sadiq doğur, doğmağa başlayır. Və doğrusun Allah. Bu, Şeyx Hüseyinindən həmçinin gəlib, həmçinin Şeyx Alban bəzi ölkələr üçün demişdi ki, bu gecikdirmə məsələsi. Məsələn, biyağla dediyin kimi. Yox, orucu elə bil, Ummul Qura ilə bağlıysan. Məsələ biyağla dediyin kimidir. Yəni, bu məsələ, yəni Fəcr-ü Sadiq məsələsi, Fəcr-ü Kədir, bu elmi məsələdir. Yəni, təcrübəyə bağlı məsələdir. Keçən məclisdə də mən demişdim, bu nəyə oxşuyur? Şeyx Albaniya, rahimahullaha gəlib sual verirlər ki, Şeyx, yer kürəsi sabitdir, yoxsa dövr edir? Yəni, Allahın kitabında bu barədə nə var? Şeyx Alban deyir ki, bu mövzu Allahın kitabının mövzusu deyil. Yəni, hətta Quran bunu təsdiqləsin və ya inkarləsin. Bu, elmin mövzusudur və zəruri elm də deyir ki, yer neyniyir? Dövr edir, qutardı. Buna sən Qurandan nəsə axtarma. Bu da həmçinin. Bu Fəcr-ü Sadiq, Fəcr-ü Kəzib, bəli, bu şəri mövzu olsa da, lakin onun təyini təcrübəyə bağlı məsələdir. Bayaq dediyim kimi, indi də xüsusən elə bir dövrdə yaşayırıq ki, bunu təyin eləmək elə bir də bir çətin bir şey deyil. Yə, xüsusən də ki, bu şikayətlər və söz söhbətlər, suallar nəzərə alınıb, növbəti dəfə komissiya təşkil edilib və göndərilib. Etibarlı alimlərin əli altında izlənilib, baxılıb və qərar da bu olub ki, bu gün Ummul Qura təqvimi ən etibarlı və ən dəqiq təqvimdir. Və salam. Yəni, tövsiyə edirsiniz ki, namaz da vaxtına qədər. Bilə, şək. Yox, bir də qardaşlar sual verir ki, imam sübh namazına qunutdur, biz nə edək? Hər gün davamlı. O... Hər gün davamlıdır. Məhsin öz imamdır, rəsim imamdır. Şafi məsələ. Yəni, qunut tutmasaz, yəni, rükudan sonra mı tutur qabaq? Rükudan sonra mı tutur, rükudan qabaq tutur? Rükudan qabaq tutur. Qabaq yoxsan sonra? Rükudan sonra, rükudan sonra. Yaxşı. Rükudan sonra səcdəyə gedirik. Yəni, məsələn, cəmaatdan kimsə qunut tutmasa, yəni, əllərini bağlasa məsələn, problem yoxdur ki, elə idi. Bir də ki, Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm süt namazında qunut tutub Ənəs ibn Məlik radiyallahu anhun rəvatində gələn hədisdir ki Allah Rasulu süt namazında qunut tutmasına dair. Və başqa hədislərdə gəlir, bu açıqlanır. Düzdür, bu Şafi məzhəbində bir rəydir ki süt namazında davamlı şəkildə qunut tuturlar. Və lakin başqa hədislər bunu açıqlayır. Ki, Allah Rasulu o tutduğu qunut nə idi süf namazında? O, nəvazil qunuti idi. Yəni, bir müsibət olmuşdu, bir fəlakət olmuşdu. Onunla əlaqəli olaraq Allah Rasulu süf namazında təxmini bir ay qunut tutur. Və Ənəs ibn Məlikdən rəvayət olunan budur. Və bu, müvəqqəti idi. Və bu, əslində nəinki, sübhə aid deyil, yəni sübhə xas deyil. Bu, məğribdə də olar, işədə də olar və bunun dəlilləri var. Bu, nəvazildir. Nəvazildir, yəni, ümumi bir bəla gələndə, ümumi bir fəlakət gələndə, qutluq, müsibət,
məsələn, döyüş, hərb və s. o da adətən olur, yəni şəriət qaydası ilə rəhbərin izni ilə və ya əmri ilə. Məsələn, ölkə başçısı və ya ölkə başçısının təyin etdiyi dini qurum bütün məscidlərə əmr edir ki, məsələn, sübh namazında, məğrib namazında, işə namazında qunut tutun. Məsələn, müharibədir, müsəlmanların ayağı sabit qalsın, müharibədə müsəlmanlar qalib gəlsin və s. Qunut tutun bir həftə, iki həftə, üç həftə, məsələn. Onda tuturlar qunut. Adətən bu, rəhbərin əmri ilə olur. Əslində qunut sünnədir və sünnədə imama tabiçilikdən çıxmaqda problem yoxdur. Aydındır? Yox, imama tabiçilikdən çıxmaqda problem yoxdur. Yəni, daha yaxşısı tutmamaqdır. Yəni, əgər problem olmayacaqsa, fitnə olmayacaqsa, bu daha yaxşıdır. Çünki imama tabiçilik fərzlərdə və rukunlardadır. Yəni, nə demək istəyirəm? Məsələn, imam təkbiri gətirir, ola bilsin, əllərini göbəkdən aşağı bağlayır. Amma sən sinədə bağlayırsan. Yəni, belə deyil ki, imama tabi olmalısan, imama tabiçilik fərzdir, onda imam göbəkdən aşağı saxlayırsa, sən də göbəkdən aşağı saxla. Yox. Və ya, məsələn, imam rukuya gedərkən, rukudan qalxarkən əllərini qaldırmır. İndi biz imama tabi olmalıyıq, imam qaldırmır, onda biz də qaldırmayaq. Yox. Aydındır. O tabiçilik əsasən rukunlara aiddir, həmçinin namazın vacibatlarına aiddir. Amma bu cür sünnələrdə tabiçilik şərti yoxdur. Yəni, imam ola bilsin ki, rukuda, səcdədə, təşəhhüddə başqa dualar oxuyur, sən isə onu bilmirsən. Və ya istiftah duasında o başqa bir duanı oxuyursan, başqa bir duanı oxuyursan. Bu şeylərdə problem yoxdur. Misal üçün, bax, bizim məsəl üçün deyirəm, aynı bir hal üçün deyəm, hamımıza başına gələ bilər. Hər hansı bir məsələ ki, gedir, o məsəl sökülməklə, o məsələ, belə deyək, sökülmə təhlükəsi ilə ödəşir. Müsibət kimi bunu qəbul eləmək olarmı? Ki, əgər məsələn imamı deyir ki, siz misal üçün həmin o bunu qulasını istifadə edəcəyik. O vaxt ona tabi olmaq. Adətən... Misal üçün kimi gətirirəm, ama indi... Adətən o, yəni, ümumi müsibətə aiddir. Yəni, ümumi cəmaata gələn. Hansı məsəl, hansı... Və məmləkət tam da olmasa, ola bilər, məsələn, ola bilər ki, bir rayona gəldi, rayonun qazisi, başçısı, kimdirsə, məsləhət gördü ki, məscidlərdə qunut tutun. Onda tutursan sən də. Nəvazillərdə tabi olursan, problem yox. Sadəcə bu, başqa şeydir. Bunlar məsələyə görə hər gün tuturlar. Məscidin müəzzini var. İmam məsciddə olmayarkən namaz qılmalıdır. İcazə verilən şəxslər var. Həmən şəxslər məsciddə olduğu halda. Azanı da özü verir ki, imam, qamədə özü verir, namaz qılır. Kim? İmam? Həmə şəxslərdə məsciddə olduğunu. Məsciddin imamıdırsa problem nədir? Yəni ki, dazərdir, onlar yoxsa yox. Yəni ki, məzid məsciddir təyin olunan məzid məsciddədir. Aha. Məzid azan verir. Niyə vermir? Özü verir. Azanı da özü verir. Yox, əslində belə problem yoxdur ki, yəni problem budur ki, sünnəyə müvafiqdir. Problem budur ki, sünnəyə müvafiq deyil. Problem deyil ona görə ki, yəni namazın sıhhətinə, namazın doğruluğuna heç bir xələli yoxdur. Yəni, cəmaat gedir, namazın necə lazımdır qılır. Sadəcə olaraq, onların problemidir ki, sünnəyə müvafiq, məsələn, əməllənmirlər. Sünnəyə müvafiq əməl odur ki, yəni məsciddə tutaq ki, imam var, məscidin müəssisini var. Yəni, tutaq ki, azanı müəssisin verir, iqaməni müəssisin verir, namazı imam qıldırır. Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında, xəlifələrin zamanında, sahabələrin zamanında belə olur. Bu Allah Rəsulunun və sahabələrin sünnətidir. Problem budur ki, bu sünnəyə müxalif olurlar, onların problemidir. Namaza heç bir xələli yoxdur. Namaz səhihdir, yerindədir. Şeyx, bir də Ramazan ayında qunu tutur imam, məsələn, belə deyək də 800 rükət qıldı cəmaət 800 rükət. İmamla cəmaət 800 rükət qılmış. Bir də görəcəyik məscidin yarısı çıxır şölə, imamın arxasında 3 rükəti qılmırlar. Düzgün deyil və sünnəyə müxalifdir bu. Bu sünnəyə müxalifdir, açıq, aydın. Yəni, imam 11 rükət qılır. Siz şükür edin ki, imam 11 rükət qılır. Yəni, bu neyməti dəyərləndirməkdən, bu neyməti dəyərləndirməkdən, bu neymətin qədrini bilməkdən, bu neyməti arxa çevirməkdir. Sünnədə kimi, bu neyməti arxa çevirməkdir. Nəinki, sualı belə qoymayaq. Sualı belə qoyaq. Birdən imam 23 rükət qılsa, 8 qılıb çıxmaq, 10 qılıb çıxmaq, bu da düzgün deyil.
Hə, mən bundan danışmıram ki, sünnətə müvafiq olan hansıdır? 11 rükət qılmaqdır. Mən bundan danışmıram ki, 23 rükət namaz qılan məscidlərdə imamlar namazı tez-tez qılır, namazın haqqını ödəmirlər. Mən bunlardan danışmıram. Əgər o məsciddəki 23 qılırlar və namazların haqqını ödəmirlərsə, gedmə. Gedib qılma. Çünki o namazdan sənə əyilib durmaqdan başqa heç nə qalmayacaq. Aydındır. Amma şəri qayda olaraq götürsək, tutaq ki, bir məsciddir. Məsələn, bugün Saudiyada, Mədinədə Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində 11 rükət qılınır. Məkkədə, haramda 23 rükət qılınır. Amma necə? Hər rükətin haqqı verilir. 23 rükət, hər rükətdə bir səhifə oxunur. 20 rükətə 20 səhifə, yəni bir cüz. Quranda da 30 cüz Ramazana Quran xətm edilir. Məsələn, Misirdə olanda mən, orada məscidlər var idi. Bir rükətə bir cüz oxuyurdular. Qahirədə bəzi məscidlər vardı, istəyən o məscidlərə gedirdi. Demək olar ki, təravih iftara açırdın, yəni işadan, demək olar, sahura yarım saat qalmışacaq, təravih gücbalına çatırdı. Necə lazımdır, qılırdılar. Hər rükətə bir cüz, bir rükətdə 20 səhifə, 10 rükətə 10 cüz, sünnəyə müvafiq, çünki Quranı 3 gündən tez xətm eləmək olmaz, 3 günə Quranı xətm edirdilər, Ramazanda 10 dəfə. Belə məscidlər var idi. Hə, indi tutaq ki, sən Məkkədə 23 rükət namaz qılırlar, sən 8 qılır çıxırsan, yox, 23 rükəti tam qılırsan. Qaldı ki, 11 rükət. Bu, nur alən nurdur, nur üzərinə nur. Və həmçinin bu Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətinə də müxalifdir. Allah Rasulü buyurur ki, səhih hədisdən, kim gecə namazını, yəni burada söhbət təbii ki, təravihdən gedir. Çünki cəmaat şəklində qılınan gecə namazı təravihdir. Kim gecə namazını imamla birlikdə başlayar və imamla birlikdə tamamlayarsa, o bütün gecəni ibadət etmiş savabını alır. Aydındır. Şək yoxdur ki, əgər bir adam, məsələn, belə fərz eləyək ki, 23 rükət qılınan məsciddə 8 qılıb çıxsa və ya 10 qılıb çıxsa, bu sünnətə müvafiq deyil. Və lakin, o qıldığı 8-in, 10-un, o təravihin savabını götürür. Yəni, gecə namazı savabını götürür. Hədisdə gələn bu deyil ki, gecə namazının savabını götürür. Hədisdə bu gəlir ki, yəni bütün gecəni ibadət etmiş savabını alır. Sən ondan özü məhrum edirsən. Həmçinin, bu hədis ki var, indi zikirlədiyim hədis. Yəni, Allah Rasulü buyurur ki, kim gecə namazını imamla başlayıb, imamla bitirərsə, bütün gecəni ibadət etmiş savabını alır. Bu hədisdə məqsəd nədir? Həmin savabın bəyanı, yoxsa imamla başlayıb, imamla bitirməyə, namazı imamla tamamlamağa təşviq hansıdır? Hər ikisi. Hər ikisi. Yəni, bunu nə üçün qeyd edirəm? Biri durub deyə bilməz ki, Peyğəmbər sallallahu aleyhi və sələm bu hədisdə sadəcə olaraq kim belə etsə bunun savabı budur. Yəni, bunun savabını, əzrini bəyan edir. Bütün gecəni ibadət etmiş kimi. Mən bu savabı, məsələn, istəmirəm də. Mən istəyirəm elə qıldığım 8 rükətin, 10 rükətin savabını və imamla da bitirmirəm namazı. Və qayıdıb gedirəm evimə. Nə üçün mən sünnətə müxalifəm? Biz deyirik ki, bu hədisdə məqsəd tək o savabın bəyanı deyil. Həmçinin imamla başlayıb, imamla bitirməyə təşviqin bəyanıdır. Yəni, bir növ Allah Rasulü sallallahu aleyhi və səlləm bu savabı qeyd eləməklə səni təşviq edir. Yəni, sənə deyir ki, imamla başladınsa, imamla da bitir. Və savabı da budur, əgər belə eləsən. Bu təşviqdir. Və bu sünnədir. Qövlü sünnədir. Aydındır, Peyğəmbər sallallahu aleyhi ve sellem qövlü sünnəsidir. Və bu sünnəyə əməllə bir lazımdır. Bir də elə bir şey istəyirəm, məsələn, alə qədər ki, təhsirdə sualdır, aqlandır. Demək, qardaş, bu elə bir şey, şanı qıldığın zəvvur səbəblərdən dəstəmaz, yəməsə belə getdi. Sən gəlindən sünnəti qıldılar, başladılar təravini qılmaq. Sən də qoşuldun, qıldın, arada vaxtında iki rükət də əlavə qıldın da çəkirsən. Bunda sən yenə də o hədsin içinə girə bilirsən? Hədsin içinə girirsən, yəni
əsas orada hədisdə əsas qayə nədir? Hədisdə əsas məsələn. Bunun tam əksini bir misal deyim. Necə ki alimlər bu misalı çəkirlər bu hədisin şərhində. Məsələn bir adam gəldi, işanı qıldı. İlk iki rükəti imamla qıldı, sonra getdi məsciddə yatdı. Gəldi sonra təravihə qoşuldu. Və deyir ki, mən imamla başladım, imamla bitirdim. Və bu hiylədir. Bu hədisin hökmünə girir. Amma sən deyən hədisin hökmünə girir. Niyə? Çünki sən üzrlü səbəbə görə gecikdin, gəldin, qoşuldun, nəyə çatdın, onu qıldın. Hətta belə fərz edək ki, o ortada iki rükəti çatdırmadın, qılmadın. Yəni belə deyək, cəmaət 11 qıldı, sən 9 qıldın. Sən həmin hədisin hökmünə girirsən. Çünki sən cəmaata çatdın və imam namazı bitirənəcən ondan ayrılmadın. Ola bilsin imam 11 qıldı, sən 9 yox, hətta 7 qıldın. Üzrlü səbəbə görə gecikmişsən. Sən həmin savabı götürürsən, o hədisin hökmünə girirsən. Qaraq burada 10-cu rükətdən sonra imam çıxır. Gedir evinə işinə. Biz də 10-cu rükətdən bazı çıxır. Biz imamla bitirmişik namazını. O başqa məsələ. Şeyh, bir də şimdi qardaşımız istəyir. Nətər adlandırır, yəni onu davamlı eləyə bilərik. Onu Allah bilir. Şeyh, bir də bir sual verir. O şübhəlidir. Məsciddə elə bir ki, video kamera varsa, qadınlar orada başlar. Çünki o hədisdə, yəni əsas, yəni biz zahiri deyilik də, zahiri məzhəbini bilirsiniz də, zahiri məzhəbi adətən dəlilləri zahirən götürürlər. Məsələn, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, sizlərdən kimsə durğun çaya bövl etməsin. Nəhy edir. Məsələn, İbn Həzm rahimehullah deyir ki, əgər bir adam məsələn bir qaba bövl edib gətirib ora töksə, bu hədisin hökmünə girmir. Çünki ora bövlənmədi birbaşa, qaba elədi. Yəni bu cür zahirli olur. İndi bunu nə üçün misal gətirirəm? Yəni hədisdə məqsəd söhbət, yəni orada yəni hədisin zahirindən görünən budur ki, hədisdə məqsəd yəni orada fərd olaraq imamdan getmir. Yəni, ola bilsin, məsələn, bir təravihə 4 dənə imam təyin ediblər. Neyini izləsən? 4-cü rükətdən çıxıb qaçacaqsan və deyəcəksən ki, imamla tamamladın, aydındır. Ona görə orada şübhə var. Allah bilir doğrusu. Elə bir ki, məsələn, yəni, həmin şeylə, həmin hesabla sən deyə bilərsən ki, mən imamla tamamladım. Ola bilsin ki, hətta həmin imam 4 rükəti qılır və 6 rükəti qılır, gedir evinə. Sən də deyirsən ki, imamla başladım, imamla tamamladım. Yəni zahirən götürürsən ki, imamla başladı. Amma hədisdə məqsəd bu deyil. Yəni hədisdə məqsəd söhbət fərd olaraq bir şəxsdən gedmir. 4 rükətdən bir imam, ikinci imam gələcək, bir namazı 4 dəfə imam qıldıracaq. Bundan gedmir. Yəni söhbət gedir ki, yəni namazı, ümumən namazı imamla, cəmaatla başlayıb onlarla da bitirmək. Yəni yarımçıq qoyub çıxmamaq. Yəni ki, məsciddə video kamera varsa, orada qadınlar bir üçün namaz qılır, səhsənəcə ora baxırlar və yaxud bir üçün qadındır, hicabizasyonlu, olur da biz ora getmək olarmı və yaxud da məsələn gedibsə, yəni orada namaz qılmaq olarmı, yoxsa məsələn? Yox, namaz qılmaq olar, sonra hicabını soyunmasın. Hicabı soyunmasın. Bəli. Yəni hicabı soyunmasın, yox, hicabı soyunmağı caiz deyil. İndi niqab məsələn, tutaq ki, ixtilafı götürsək, onu qoyduq bir kənara, amma hicabı caiz deyil. Hicazəli deyil. Şifələ olmasa da, amma video kamera vardır ya. İndi belə, bu belədir ki, bu adətən məscidlərin əmniyyəti üçün bunu hər yerdə edirlər. Yəni bu dəqiqə Məkkədə, Mədinədə, Haramda, Allah Rəsulun məscidində, istər qadınlar olan tərəfdə, kişilər, bu hər yanda tətbiq olunan bir qaydadır. Qadınlar amma hicabla qılmır. Təbii ki, bəli. Amma əgilib qalxması, yəni yox, heç bir problem yox. Allah Rəsulunun zamanında ümumiyyətlə qadınlarla indiki məscidlər qadınları kişilərdən daha çox ayırır. Qadınları daha çox örtür. Allah Rəsulunun zamanında qadınlar və kişilər eyni məsciddə, eyni sırada namaz qılırdılar. Sadəcə kişilər öndə idi, qadınlar arxada və aralarında məsafə var idi. Ona görə hədisdə gəlir ki, kişilərin səhvlərinin ən şərlisi axırıncı qadınlarda da ən öndə olandır. Aydındır. Və təbii ki, qadınlar adətən namazları yəni evdə qılırlar. Hər bir halda, yəni məsciddə qılanda da vəziyyət belə idi.
İndi daha çox örtür. Qadın daha çox örtülür. Bu həmçinin qadının minik sürməsinə də aiddir. Onu da Şeyx Albaniya bu məsələni sual verəndə ki, qadına minik sürmək icazəlidir. Şeyx Albani dəlil gətirir ki, sahabə zövcələrini, sahabə qadınlarını ki, onlar dəvə sürürdülər, qatır və ya ulaq sürürdülər. Minik idi və o vaxtı minik idi. Sual verən deyir ki, bəli, deyir, səncə hansı qadını daha çox örtür? Yəni, uzun qulaq yoxsa maşın? Deyir, əlbəttə ki, maşın. Təbii ki, orada indi məsləhə, məfsədə məsələləri başqa. Məsələn, hansı ölkədə, məsələn, Saudiyada bu vaxtacan qadınların maşın sürməsi qadağan idi. Sonradan qərar çıxarıldı, icazəli verildi. Bu şeylər, yəni burada, məsələn, kimdəsə sual çıxa bilər ki, bu necə əvvəl haram idi, indi halal oldu. Bu cahillik. Yəni, kiminsə ağlına gəlirsə bu, bu cahillikdir. Cahillik təhqir mənasında yox. Yəni, elmsizlikdir. Burada eyb yoxdur əslində. O mənada ki, insan hər şey bilə bilməz. Bilməz ona yani. Görə bu eyb deyil. Yəni, insanın bunu bilməməsi və dərk eləməməsi eyb deyil. Eyb budur ki, belə şeylərlə şeytan gəlib ona qapı açıb, qəlbinə şübhə salmasın ki, alimlər əvvəl belə deyirdilər, indi belə. Məsələn, alimlər var da pissən. Eyb budur. Eyb budur. Yəni, sən bilmirsənsə, hətta məsələn, adi elm tələbində deyirəm, məsələn, kitab oxuyuruq, dəfələrlə olub, dəfələrlə. Hansı dərs, hansı şeyxin dərsini dinləyəndə, ya yazıdan, ya canlı və hansı kitabı oxuyanda elə bir fətva ilə, elə bir məsələ ilə rastlaşırsan və ya hansı ayənin şərhində, təfsir kitablarında və ya hansı hədisin şərhində elə bir şərh görürsən, yəni heç cür qəbul edə bilmirsən. Tələbə neyiniyib, özünü necə tərbiyyələndirir? Demir ki, o səhv eləyib. Demir ki, o səhv deyib. Bir ola bilsin, mən hələn başa düşmürəm. Yetişməmişəm. Hətta yəqin olsa belə, bu alimlə olan tərbiyyədir, ədəbdir. Bir ola bilsin, müəllim yetişməmişəm. Ola bilsin, mənə çatmır. Yəni, mən başa düşmürəm. Və doğrudan da olub belə. Bugün sənin sadə, bəsit gördüyün məsələlər, görsən, elm artdıqca 5 ildən, 10 ildən sonra elə bir, yəni onu başlayırsan dərk eləməyə. Dünən bəsit gördüyünüz şey bugün sənə bəsit gəlmir. Ona görə bizim qardaşlarımızdan birisi, qardaşlar belə mənə nəql ediblər bu hadisəni, bizdə olan hadisədir. Qardaşlardan birisi bir sual verir qardaşlara. Səhv etməmsə sual belə olub ki, uşaq yatanda ona nağıl danışmaq, yəni uydurma nağıl, yəni və ya nağıl uydurmaq olar olmaz. Yəni yalana girir-girmir. Məclisdə indi bir 10-15 nəfər olub, mutlaq müstəyidlər qardaşlarımız. Hamısı cavab verib, hərəsi bir cavab verib. Bir deyib olar, bir deyib olmaz, bir deyib haramdır, bir deyib belə, bir deyib belə. Nəsə fırlam, söhbət qardaşın özünə çatıb. Qardaşa deyiblər, cavab nədir? Qardaş deyib, heç nə, Şeyx İbn Baza bu sualı veriblər, Şeyx deyib ki, bilmirəm. Yəni, hamı ki cavab verdi ya. Doğrusu Allah. Şeyx, bir də belə bir medialarda, və yaxud bu qardaşlar var ki, belə narazı qardaşlar var, gəlib danışlar, deyir, gördün, Saudiyada da kilisə icazə verirlər dikməyə. Yəni, Saudiyanın gözünə salmasını belə xəbərlər verirlər. Bu barədə inşallah. Doğrudan bu xəbər, doğrudur mu? Xəbər doğrudur, bilsən necə olmalıdır? Yəni, bu bizə aiddir. Bir alimlər göz yumur, yəni, belə danışırlar bu barədə inşallah. Deyir ki, Quran dəyişilməsi ilə bağlıdır. Bayaqları, bayaqları, bayaqları dediyim məsələdir. Birincisi, Allah subhanahu və ta'ala bizə, fasiq bizə bir xəbər çatdıranda onu dəqiqləşdirməyi yəni, əmr edir. Bu birinci qayda. İkinci bayaqlar dediyim məsələ alimlər barədə hüsnüzən. Təsəvvürlə ki, mömin barədə, adi, sıravi bir mömin qardaşın barədə pis zəndə olmaq olmazsa alim barədə necə? Sadəcə olaraq bu zənnə düşənlərin problemi o kilsə deyil. O zənnə düşənlərin problemi o kilsədən qabaq bir 10 mərtəbə aşağıda var. O icebergin görünməyən tərəfi olur, görünən tərəfindən dərin. Onun o dərində o qədər problemləri var ki, sadəcə olaraq zahirdə özünü bu cür göstərim. Yəni, güya belə deyək, o həll olunsa və onun cavabını tapsa,
məsələ bitir, məsələ bitmir. O insan özü problemlidir. O insan bəlkə heç o alimləri qəbulləmir. Bəlkə yox, elə elədir də. Çünki əksər halda belə olur. Ya qorxaq deyir, ya yaltaq deyir. Və alimləri bu cür ittiham edirlər. Və çox qəribədir, çox... yəni, bu əslində tanaqqutdur, yəni ziddiyyətdir ki, yaxşı. Həmin adama deyirsən ki, onda bax, bugün sən namaz qılırsan, bax, bu sənin dinin. Bunu kimdən götürmüsən? Dinin bütün əhkamlarında o alimlərə qayıdır. Bütün əhkamlarında, sənə deməsə də. Bütün əhkamlarında, istər internet vasitəsilə tərcümə olunmuş materiallar, olan şey dəstəmazı pozur-pozmuş, filan, xüsusən də müasir məsələlər. İbn Baz nə dedi? Hüseymin nə dedi? Albani nə dedi? Fovzan nə dedi? Abbad nə dedi? Mufti nə dedi? Flankəs nə dedi? Flankəs nə dedi? Bütün dini əhkamları onlardan öyrənir əslində. Ona görə fikir verin, bugün bu o təkfir mənhəcində olan xavarizlər ki var, onların alimləri yox. Yəni, bir dənə gətirin, göstərin ki, məsələn, xavarizlər desin ki, bax, bugün bizim yer üzərində 10 dənə alimimiz var, mühəddis, fəqih, müctəhid, yoxdur belə bir şey. Onlar hamısı dinlərini öyrənirlər sələfi alimlərdən. Və lakin zahirə gələndə deyir ki, o qorxaqdır. Yaxşı, qorxaqdırsa onda bu dinivi qorxaqdan niyə öyrənmirsən? Yəni, səni kilsə məsələsində Allahdan, oruc məsələsində Allahmayacaq, namaz məsələsində Allahmayacaq. Ona görə bugün o firqələr içərisində ən bədbəxt vəziyyətdə olanlar da olur. Bilirsiniz mi? Bu məsələdə, yəni bu yöndə deyirəm, rafizlər onlardan yaxşıdır. Çünki rafizi də olsa, bidətçi də olsa və ya başqa firqələr, onlar havada deyillər. Aydındır, tutunduqları alimləri var. Zəlalət əhli olsa da, nə olsa da, bu yöndə deyirəm. Yəni, heç bir rafizi havada deyil. Tutunduğu alimi var. Yəni, sən bugün bir rafiziyə gedib desən ki, məsələn, bu sənin dinindir də, bu dini kimdən götürmüsən? Deyəcək sənə filan kəs. Və ya başqa cür sual versən ki, bugün yer üzərində sənin iqtida etdiyin, dinivi götürdüyün, bu dinivi əmanət elədiyin nə qədər alim var? Bir onun adını çək desən, yüzünün adını çəkəcək. Amma gedib bunlardan soruşsan, heç nə yoxdur, havada qalıblar. Yəni, rafizilərdən daha zəlalətdədirlər bu məsələdə və başqa firqələrdən. Havadadırlar. Deyirsən, alim yoxdur. Demir yoxdur, deyir, var. Və ya deyir, ola bilsin, var. Haradadır, deyir, türmədə, kimdir, tanımır. Çünki bunun beynini, bədbəxtini belə doldurublar. Alimləri tutublar, məhkum eləyiblər. Həmçinin burada əlavə bir şey də deyim, qardaşlar. Yəni, hər dövlətin, hər ölkənin öz siyasəti var. Zəif və ya güclü, uğurlu və ya uğursuz. Yəni, zahirən bizə səhv görünən elə şeylər var ki, həqiqətdə düzdür. Amma ola bilsin bizə zahirən, məsələn, düz gəlmir. Və ya ola bilər, məsələn, bir dövlətdir, qabağında müəyyən bariyerlər var, müəyyən maniyələr var. O maniyələri aşmaq üçün qabağına müəyyən şərtlər qoyurlar. Hansı ki, o maniyələri aşsa, daha böyük şeylərə nail olacaq. Din və dünya daha böyük şeylərə nail olmaq üçün kiçik məsələlərdən keçir. Sən zahirən o kiçik məsələlərdən keçəndə, məsələn, dünənləri qadına maşın sürməyə icazə vermirdilər. Bugün icazə verirlər. Yəni, sual. Niyə? Sən bunu bilirsən. Yəni, məhz bu qərarı niyə veriblər? Yəni, mümkün deyil ki, çünki bu dövlətdir. Dövlət hansı dövlətin müdafiəsindən gedmir? Aydındır. Ümumiyyətlə deyirəm. Yəni, bu məntiqin tələbidir. Ola bilməz ki, yatdılar, durdular və bu qərara gəldilər. Burada səbəblər var. Hə, bu səbəbləri bilmək sənə vacibdir. Bu səbəbləri araşdırmaq sənə vacibdir. Bu sənə vacib yox, heç bu sənə müstəhəb deyil. Və sənə mübah deyil. Niyə sənlik deyil çünki? Laf tutaq ki, araşdırdın, nə olacaq? Nəyə nail olacaqsan? Yəni, sənlik deyil. Sən özvə bax, öz nəfsivə bax. Ona görə bu xavarizlərdə, xüsusən onlarda, adətdir. Şeytan onlara öz nəfslərini tərk edib,
başlayıblar onun bunun eyblərini axtarmaq. Özü onun bunun deyəndə fərdlərin yox, daha yuxarıların, əlləri çatmayan yerlərin. Burada da məqsədlər var. Məqsəd nədir? İnsanları təkfirə aparmaq, hökumətləri, dövlətləri, dövlət işçilərini. Aydındır? Bu məqsəddir. Bu məqsədə qulluq edən cüzlərdir, qapılardır. Kimi hansı qapıdan saldılar, saldılar. Budur. Məsələn, o qapılardan biri həm məscidlərə gedmir, həm məscidlər təqvə üzərində qurulmur. Heç bilmirəm, məscidlər təqvə üzərində qurulmaq nədir, qurulmamaq nədir. Bilmir, ha? Vallahi bilmir. Vallahi, billahi bilmir. Sözə əzbərliyib. Tağut, tağut, tağut nədir, bilmir. Şablon kəlmələrdir. Qapılardır. İndi kimi hansı qapıdan saldılar? İndi o qapılardan biri də müasir dövlət dəbidir. Saudiya dövləti, Saudiya dövləti. Dövlətdən nə istəyirsən? Zəifdir, güclüdür, siyasəti uğurludur, uğurludur. Özləri cavab verəcəklər, özləri bilərlər. Bu sənlik deyil, sən öz ailəvə bax. Ona görə kim ki başqalarının eybləri ilə məşğul olur, daima özünü unudur. Və olan, başıma gələn, yəni üzbəyüz söhbət elədiyim, təkfir fitnəsinə düşən vaxtı ilə sonra əlhamdülillah tövbə elədi. Bir qardaşın olan söhbətimi deyirəm. Söhbət eləyirik. Mən təbii ki, bundan gözləyirdim ki, məndən əsas məsələləri, əsli məsələləri soruşacaq, yəni elmi məsələləri, imanla, küfrlə əlaqəli və s. Söhbəti buna başladı ki, rəhbərin bir görmürsən, yoldaşı necə geyinir. Deyirəm, Subhanlı, sən onu neynirsən, elə bizim qohum, əqraba. Və iş orasındadır ki, həmin qardaşın özünün yoldaşı hicabsız idi. Yəni, geyimi də normal deyildi. Təzə ailə qurmuşdu, təxmini bir il olardı belə. İndi utandım bunu, buna misal çəkməyə. Sadəcə olaraq, üstə örtülü dedim ki, qardaş, qiyamət günü hər qoyun öz ayağından asılacaq. Yəni, başa düş nə deyirəm. Yəni, qiyamət günü səndən kiminsə yoldaşını yox, səndən öz yoldaşını soruşacaqlar. Aydın deyil. Lap sənin yoldaşın lap hicabda yox, lap niqabda olsun. Bu sənlik deyil. Sənlik olan nədir? Sən dua elə. Dua edə bilirsənsə, Allah islah eləsin. Və bu, əhl-i sünnənin əlamətlərindəndir. Əhl-i sünnənin əqidəsinin əsaslarındandır. İmam Əhməd usul-i sünnədə zikr edir. İmam Bərbahar Şərh-ü Sünnədə zikr edir və s. alimlər İbn-i Battı Kitab-ül İbənədə zikr edirlər, sələflərdən misallar gətirirlər ki, məsələn, Abdullah İbn-i Mübarəkdən, Fudal İbn-i İyad, Rahiməhumullah və qeyriləri deyirdilər ki, biz bilsəydik ki, bizim bir dənə müstəcəb qəbul olan duamız olardı, o duanı rəhbər üçün edərdik. Sual verirlər Fudalə niyə? Çünki deyir, onun islahı bütün cəmiyyətin islahıdır. Yəni, mən təsəvvürlə dua edirəm. Bizlərdən kim bunu başa, kim bunu fikirləşərdi? Yəni, ki, belə bir fərz edək ki, sənə bir şans verilir. Deyilir ki, bax, əllərini aç, dua ilə. Əllərini aşağı salanacan, Rəbbin o duanı səndən qəbul edəcək. Yəni, duada istədiyi Allah sənə verəcək. Vallahi, billahi, vatallahi, heç kəsin, mən də daxil olmaqla, heç kəsin yadına rəhbər düşməz. İstəyirsən şəriət dövlətində yaşa, fərqi yoxdur. İstəyirsən belə, heç kəsin yadına düşməz. Nəfsim, nəfsim. Yəni, buna müxalif olan var? Heç ki, hamı nəfsim deyəcək. Düzdür? Nəfsim uzaqlaşı, öz, qox ki, öz yoldaşı uşaqlar bu yaddan çıxarasan. Həmin vəziyyətdə, həmin məqamda. Düzdür? Bir Fudal İbn-i İyad, rahiməhullah, nə deyir? Deyir, mən bilsəydim ki, belə bir vəziyyətdə bir duam qəbul olmacaq, həmin duanı sərf edərdim rəhbərə. O üçün dua edərdim. Soruşurlar, niyə? Çünki deyir, özüm üçün dua edəcəm, mənim problemim həll olmacaq. Amma cəmiyyət problem içərisindədir. Yəni, mən də o problemli cəmiyyətin içərisində. Nə olsun ki, fərd olaraq mənim problemim həll olmacaq. Amma onun islahı ilə bütün cəmiyyət islah olur. Abdullah İbn-i Mübarək bu sözü eşitəndə deyir ki, sən doğrudan da cəmaat üçün xeyr istəyən müəllimsən. Ona qədər nəsiyyət budur ki, cəmaat üçün xeyr istəyən müəllimlərin yanında olur. Şər istəyən, fəsad qapısı asan insanlardan uzaq durur. Peyğəmbər s.ə.v deyəndə ki, dəccalın olduğu yerdən uzaq durur. Bu, ümumidir, yəni fitnənin olduğu yerdən uzaq durur. Amma bizdə elə qardaşlar var ki, fitnənin olduğu yerə meyl edirlər.
Belə. Şey, əhl-i sünnədə bizdə, yəni biz həmişə islahı, yəni millətdən başlayırıq. İslamlardan fərqlidir. Yəni, siz də demişdiniz ki, yəni ki, islah uşaqlardan başlayır. İnsanın öz nəfsi, öz ailəsi, çünki cəmiyyət ailələrdən ibarətdir. Hələ həmin o ixvanların böyüyü Həsən Əl-Bənnə, Allah ona rəhm etsin, Allah onu bağışlasın, o demişdi ki, siz arzu etdiyiniz o dövləti, o İslamı, hansı ki arzu edirsiniz ki, yəni Allahın, məsələn, yaşadığın yerdə Allahın hökmləri bərqərar olsun. Arzu etdiyin o arzunu öz evində qur. Yəni, öz evində Allahın hökmü ilə hökm edir. Və deyir ki, siz öz evinizdə Allahın o hökmlərini qurun, Allah onu yer üzərində sizin üçün quracaq. Və Şeyx Albani rahimahullah onun bu sözünə təliqat verəndə, onun bu sözünü zikr edəndə, qeyd edəndə və sonra dalınca deyir ki, ustadları, müəllimləri, başçıları belə dedi. Lakin ondan sonra gələnlər onun dediyini unutdular. Və bu Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətinə də müxalifdir. Çünki Allah Rasulü Məkkədə olanda, yəni sünnətinə, yəni yoluna qoyduğu mənhəzə müxalifdir. Allah Rasulü Məkkədə olanda müşriklər birinci təziqlər edirdilər. Sonra görəndə ki, bu təziqlər əl vermir, başladılar Peyğəmbər sallallahu aleyhi ve selleme yaltaqlıq etməyə. Yəni, səni qəbiləmizin gözəl qızları ilə evləndirək, səni önə çəkək, belə eləyək, belə eləyək, belə eləyək, yetər ki, dəvətindən əl çək. Peyğəmbər sallallahu aleyhi və səlləm buna getdi, getmədi. Yəni, ixvanların mənhəci ilə götürsək, onda həmin qayda ilə birinci oranı ələ keçirməli idi, sonra dəvət aparmalı idi. Şəriyyətdə bu məqsəd deyil. Şəriyyətdə məqsəd insanların nəfslərinin islahıdır, fərd olaraq. Sonra ailə olaraq və o cəmiyyət də bu ailələrdən ibarət. Yəni, subhanallah, sən yəni, təsəvvür et ki, məsələn, hamımız zəifik, hamımızda, öz nəfsimizdə, ailələrimizdə zəifliklər var. Bunları aradan qaldırmalıyıq. Təsəvvür et, sən, yəni, müsibət ondadır ki, o adam belə şeylərdən danışır ki, axırıncı vaxt, axırıncı dəfə süb namazına nə vaxt durub yadına düşmür. Yəni, ondan belə soruşsan ki, süb nə vaxt girir, deyə bilməyəcək. Axırıncı dəfə süb namazını vaxtında nə vaxt qılıb, yadına düşməyən adamlar belə şeylərdən danışır. Şəriyyət qanunları, dövlət, hökumət, subhanallah. Sən ailəndən danışmıram, nəfsin, sən özün nə gündəsən? Yəni, belə adamlar belə şeylərdən danışanda, onda olaq müsibətdir. Şəxsualım, yəni, ondaydı ki, bəzən istisna bir hal kimi, islah yuxarıdan başlaya bilərmi? Məsələn, Fudeyl ibn İyadın duasındakı kimi. Əgər həqiqətən, yəni, belə bir dua edilib, o dua qəbul olunsaydı və rəhbər islah olunsaydı, lakin cəmaat, belə deyək, də biraz cahid olsa, yəni, islah istisna olaraq yuxarıdan başlaya bilər. Hər bir halda, yəni bu buna zidd deyil. Sadəcə olaraq bunun öz məqamı var, bunu başa düşməyin. Bunu başa düşməyin öz məqamı var. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, daha doğrusu bu hədis deyil, yəni hədis olaraq götürülsək səhih deyil. Sadəcə olaraq bu həm yəni sələflər bu sözü istifadə ediblər. Keyfə mə təkunu yuvəllə aleykum. Yəni, siz necə olsanız, sizə də elə rəhbər gətirirlər. Yəni, adətən, rəhbər cəmaata müvafiq olur. Buna deyirlər, ən cəzə umin cinsil əməl. Cəza əməlin cinsindən olur. Əməlin öz cinsindən olur. Adətən belə olur. Ona görə, İbn Xaldun müqəddiməsində gətirir, deyir ki, gəlib, Əli İbn Əbu Talibə, səbələmsə, harurlər, xavarislər yəni istihza ilə sual verəndə, ondan soruşanda deyirlər ki, yəni, necə oldu? Əbu Bakrın, Ömərin xilafətində hər şey yaxşı idi, amma Osmanın sənin xilafətində hər şey zəiflədi. Əli də çox gözəl cavab verir, deyir, çünki Əbu Bakrın, Ömərin xilafətində onun yanında Osmanla mənim kimlər idi? Amma Osmanla mənim xilafətimdə sənin kimlərdir? Problemi kimə qaytardı? Cəmaata. Yəni, bu qaydadır, bu ümumi qaydadır. Və istisnalar qaydanı pozmur. Yəni, biz
Və bu da Allahdan rəhmətdir. Əgər Allah subhanahu və ta'ala bir qövmə, bir yəni islahatçı, əmin, salih bir rəhbər gətirir, və Allahın qədərində sirridir. Və Allah subhanahu və ta'ala onunla o cəmiyyəti islah edir. Çünki Allah o cəmiyyətin islahını istəyir. Aydındır. Biz bu şeylərə qarışmırıq. Məsələn, Allah subhanahu və ta'ala sual versən, bu dini fasik birinin əli ilə qorumağa qadirdir? Qadirdir. Bu, Allahın qədərində olan sirdir. Yəni, Allah, məsələn, hətta kafir birinin, hədislərin bəzi ləfsində belə gəlir. Allah bu dini kafir birisinin əli ilə qorumağa qadirdir. Yəni, Allah istəsə, bu dini kafir birisinin əli ilə də qoruyar. Və belə olub da. Məsələn, elə, düzdür, bu biraz yorucu ola bilsin, məsələ olsun. Məsələn, İslami əli yazmalarla əlaqəli, o əli yazmalar, həmin o əli yazma kitablar, əli yazma kitabxanalarda onların fihristləri var. Gəlir, o əli yazmaları hamısını bir-bir toz-tozanaqdan çıxarasan, bir-bir qeydlər edəsən, hərflərlə, onları cildlərə yığasan, hansı kitab, hansı nömrədə, hansı kitabxanada, bu, yəni bir ömürdür. Və bunu siz bilirsiniz kimlər idi? Xristiyanlar. İslam kitabxanalarına. İndi bugün alimlər həmin fihristlərdən istifadə edirlər. Allah bir kafirin əli ilə İslama yardım edir. İndi kimsə, məsələn, alimlərdən istəyir ki, İbn-i Teymiyyənin və hansısa bir alimin məxtud, yəni əlyazma əsərlərini, yəni çap olunmayan əlyazma əsərlərindən nə isə götürsün, təhqiq edib çapa bıraxsın, həmin fihristlərə qayıdır ki, görüm hansı kitab, hansı kitabxanada, hardadır, neçənci nömrədə. Müəlliflər xristiyanlar, almanlar, fransızlar və s. Allah subhanahu və ta'ala onun qəlbinə salıb ona, sevdirib ona və ömrünü buna sərf edib, ömrünü. Ömür. Bilsən necə? Təsəvvürə, biz müsəlmanıq da. Nə qədər müsəlmanlar var? 20 yaş, 25, 30, 35. Öz işində, gücündə bir evini tikir, bir maşın alır, bir orada dincəlir, biri belə eləyir, biri belə eləyir. Bu adam isə Allah qəlbinə salır. 20 yaşından, 18 yaşından, və təbii ki, ərəb dilini öyrənib birinci. Və ərəb dilinin qədim əlyazma formalarını, Kufi, Fərisi, Nəsq, Ruqa, aydındır, əl yazma növlərini öyrənib. Bütün ömrünü, yəni sən cavanlığını başqa şeylərinə keçirmişsən, o cavanlığını verib buna. Xristiyandır. Allah subhanahu və ta'ala kafirin əli ilə dinini qoruyur. Kafirin əli ilə alimlərin əsərlərini gün işıqına çıxarır. Sən bunlardan danış. Aydındır. Ona görə Allah subhanahu və ta'ala qədərində elə şeylər gizlənir ki, Yəni, biz bunları bilmirik. وَعَسَا أَنْ تَكْرَهُ شَيْءًا وَهُوَ خَيْرٌ لَكُمْ Və ya əksinə, sizin bəyənmədiyiniz bəzi şeylərdə sizin üçün xeyr var. Və sizin xeyr gördüyünüz bəzi şeylərdə sizin üçün şər. Və siz bilmirsiniz, Allah bilir. Doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə əlihi və sahbihi və sallam.